Dəyərlisiz layicilər, Dream Perfume sizləri salamlayır. Sizlərə yeni bürcələrə uyğun ətirlər kolleksiyasını təqdim edirik. Hər bir bürc üçün olan bu möhtəşəm qoxular öz möhtəşəmliyi ilə fərqlənir. Siz də bürcünüzə uyğun ətirlərdən istifadə edərək daima diqqət mərkəzində olacaqsınız. Sifariş etməyə tələsin. Hər kəsə salamlar. Kanalımıza xoş gəldiniz. Bu gün sizlərə günün büdc proqnozunu təqdim edirik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Xoş istəmələr. Coach. Bu gün bəzi çətinliklər yaransa belə rahatlığınızı və özünə inamınızı itirməyəcəksiniz. Biznesə yanaşmanız başqalarının xoşuna gələcək, ideyalarınız mütləq dəstək alacaq. Kömək üçün kiməsə müraciət etsəniz, çətin ki, radd olunasınız. Etibarlı müttəfiqlər tapmaq, tezliklə əşi dostlarınız olacaq insanlarla tanış olmaq şansı olacaq. Evdə həm şəkindən daha çox narahatlıq yaşanacaq. Günün birinci yarısı problemli işlərin həlli üçün əlverişli olacaq. Həftə ərzində yığılan işlərin öhdəsindən tez gələcək və uzun müddət əldə edə bilmədiyiniz işlərin öhdəsindən gələcəksiniz. Çox sevinəcəyiniz gözlənilməz təkliflər ala bilərsiniz. Yeni bir iş götürmək istəyirsiniz. Bu gün uyğun gündür. Sonsuz söhbətlərdən, müzakirələrdən qaçin. Belə təmaslar mənasızdır və heç bir xeyir verməyəcək. Tanışların şirin vədlərinə inanmayın. Kiçik maliyyə itkiləri ola bilər. Gəlir verəcəyinizi düşündüyünüz anlaşma və ya sövdələşmə yarımçıq qalacaq. Gün çoxlu narahatlıqlar gətirəcək. Çox güman ki, təkcə öz işinizlə deyil, başqalarının işləri ilə də məşğul olmalı olacaqsınız. Başqasının buraxdığı səhfləri düzəltmək çox vaxt aparacaq. Xüsusilə səhər saatlarında israrla olsanız, uğur qazanacaqsınız. Maliyyə ilə bağlı hər işdə ehtiyatlı olmaq lazımdır. Bu gün pulu həm şəkildən daha yüngül qəbul edə bilərsiniz. Boş yerə xərclər uğursuz itkilər mümkündür. Amma şəxsi münasibətlərdə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Ən yaxın insanla asanlıqla ümumi dil tapa bilərsiniz. Günün ikinci yarısında tanışlardan biri ilə dil tapmaq çətinləşəcək. Sizə müraciət edərək yardım istəyənlər olacaq. Axşam saatlarını sakit istirahətə, xoş məşğuliyyətə həsr edin. Gələcəklə bağlı planlar haqqında düşünmək üçün də münasibdir. İndi heç bir illüziyanız yoxdur. Güclü tərəflərinizi düzgün qiymətləndirir, ilk növbədə nəyə diqqət yetirməli olduğunuzu başa düşürsünüz. Dostlarla görüşmək xoşdur. Maraqlı söhbətlər üçün çoxlu mövzular var. Buğa. Çitiq işlərdən narahat olmayın. Ruhi tarazlığı qorumaq asan olmayacaq, çünki günün emosional fonu kifayət qədər gərgin olacaq. Buna görə xırda işlərə görə əsəbləşə və ya başqalarının məsum iradalarından belə inciyə bilərsiniz. Ünsiyyətdə aydınlıq vacibdir. Sizi dəstəkləyən, sizi sevindirən, şənləndirən adamlarla daha çox vaxt keçirməyə çalışın. Bu gün heç bir iş üçün tələsməməlisiniz. Günün sakit keçməsi üçün diqqətli olun. Günün başlanğıcı gərgin anlar olmadan demək olar ki, alınmayacaq. Bu zaman emosional fon qeyri-sabit ola bilər. Ona görə də kiçik hadisələrə belə kəskin reaksiya verə bilərsiniz. Amma ciddi problemlər yaranmayacaq və yaxşılığa doğru dəyişikliklər çox çəkməyəcək. Gün ortadan sonra yaxınlarınıza fikir verməli olacaqsınız. Qohumların tək başını həll edə bilməyəcəyi problemlər ola bilər. Köməyə gəlmək üçün işlərinizi bir kənara qoymalı olacaqsınız. Axşam sizi xoş xəbər və ya xoş görüş gözləyir. Həyəcan və təvaşdan qaça biləcək, hər şeyi hər tərəfli düşünmədən vacib qərarlar qəbul etməyəcəksiniz. Bu gün bəzi buğalar əvvəllər öyrəndiklərinin ehtiyac duyacaqlar. Öz bilik və təcrübənizə yeterli hiss etmirsinizsə, dostlarınızla məsləhətləşə bilərsiniz. Onlar sizə faydalı tövsiyələr verəcəklər. Nikbin, olun güvvənizə güvənin. Əhəmiyyətli irəliləyişə nail olmaq, bəd xahları üstələmək, yaxşı gəlir əldə etmək mümkündür. Əsas məsələ yaxın ətrafınızdakı insanlara tələbkar olmaqla yanaşı özünüzün də aktiv çalışmağınızdır. Günün ikinci yarısı intellektual fəaliyyət, mürəkkəb məsələlərin həlli üçün münasibdir. Nüfuzlu insanla görüş pis keçməyəcək. Maraqlı təklif ala bilərsiniz. Günün sonuna qədər tamamilə tükənmək istəmirsinizsə, gün içində çox plan qurmamalısınız. Qısa bir fasilə faydalı olacaq. Gündəlik işlərinizə ara verin və özünüzü razı salmaq üçün nə edə biləcəyinizi düşünün. Əkizlər, vaxtınızı boş yerə sərf etməsəniz, çox yaxşı işlər görərsiniz. Ən vacib işlərdən başlamaq lazımdır. Səhər onlarla məşğul olmaq daha asan olacaq. Məsləhətləri və dəstəyi peşəkar uğur qazanmağınıza kömək edəcək insanlarla ünsiyyət qurmaq imkanınız olacaq. Bu gün özünüzü düzgün aparsanız, tezliklə maraqlı iş təklifləri alacaqsınız. Günün başlanğıcı çoxlu yeni ideyalar gətirəcək. Bu ideyalar o qədər maraqlıdır ki, onları dərhal həyata keçirmək istəyirsən. Tez-tez başqalarının əldə etmədiyi fürsətləri görürsən və onlardan heç birini əldən verməməyə çalışırsan. Bu günə qədər çox səy sərf etdiyiniz işlər həyata keçə bilər. Qarşınıza qoyduğunuz məsələlər çətin olsa da maraqlıdır. Onları həll edəndə faydalı təcrübə əldə etməklə yanaşı maraqlı tanışlıqlara nail olacaqsınız. Seminar və ya konfrans varsa, qatılın. İdyalarınız çoxlarını maraqlandıra bilər. Günün ilk yarısı uğurlu olacaq. Heyrətamiz bir təsadüf, gözlənilməz hadisə sayəsində həm özünüz, həm də yaxınlarınız üçün vacib olan bir işdə uğur qazanacaqsınız. Danışıqlar yaxşı keçəcək, maraqlı iş təklifləri istisna edilmir. Yeni tanışlarla görüşlərdə özünüzü düzgün aparacaq və onlarda xoş təəssürat yaradacaqsınız. Günün ikinci yarısı bir qədər sakit olacaq. Köhnə işlərə qayıtmaq, çoxdan başlayan işləri başa çatdırmaq üçün uyğun zamandır. Bəzi məhşət problemlərini həll etmək imkanı yaranacaq. Çox güman ki, bunun üçün kiçik fərzlər tələb olunacaq. Axşam saatlarında yeni tanışlıqlar istisna deyil. Ciddi münasibətlər başlana bilər. İminçlə eksperimentlər gardirobun yenilənməsi üçün yaxşı zamandır. Bu gün bir çox məsələlər, o cümlədən əvvəllər çoxlu fikir ayrılığına səbəb olan məsələlərin müzakirəsi üçün əlveri li olacaq. Həm sizimlə razılaşacaq. Dostlarla və digər sevdiklərinizlə görüşmək sizi xoşbəxt edir. Romantik sürprizlər gözlənilir. Xərçəng. Gün parlaq və ruhlandırıcı olacaq. Boş oturmaq istəməyəcəksiniz. Əvvəllər çətin görünən işlərin öhdəsindən həvəslə gələcəksiniz və tez bir zamanda ilk uğurlara imza atacaqsınız. İşlə bağlı bir çox məsələləri qeyri-rəsmi şəraitdə müzakirə etmək faydalı olacaq. Əvvəllər sıfır peşəkar münasibətdə olduğunuz insanlarla dostluq etmək şansınız olacaq. Sevdiklərinizi başa düşmək sizin üçün asan olacaq. Gün kiçik çatnıklıqlar və zəhlətökən anlaşılmazlıqlar olmadan keçməyəcək. Amma buna baxmayaraq gün o qədər də pis olmayacaq. Bu gün həftənin ilk günlərində başlayan tapşırıqları yerinə yetirmək imkanı yaranacaq. Bəzi fərçənglər həll edilmiş hesab etdikləri məsələlərə qayıtmalı olacaqlar. Qeyinliklərlə ehtiyatlı olun, yeni iş və ya layihə üçün əlverişli zaman deyil. Sizə yardım və dəstək vəd edən insanlar sözlərinin üstündə durmayacaqlar. Ən mürəkkəb anda əlverişsiz şəraitdə reallaşdırılmış ideyalarla başbaşa qala bilərsiniz tərəfdaş və ya həmkarlardan biri yalançı çıxacaq, vədini əməl etməyəcək. Günün əvvəlində diqqəti biznesə yönəltmək çətin olacaq. Daim xırda şeylərlə diqqətinizi yayındıracaqsınız və bu düzgün qərar qəbul etməyinizə mane ola bilər. Kiçik maliyyə itkiləri, uğursuz əməliyyatlar ola bilər, lakin müsbət tendensiyaların təsiri tez bir zamanda güclənəcək, tezliklə ulduzların dəstəyini hiss edəcəksiniz. Günün ikinci yarısı bir çox yeni iş imkanları açacaq. Təşəbbüs göstərmək, qeyri-adi ideyaları bölüşmək üçün əlverişli zamandır. Həm həm fikirlər, həm də yeni müttəfiqlər tapmaq asan olacaq. Bəzi fərçənglər əvvəllər anlaşıb bilmədikləri insanlarla dostluq edəcəklər, diqqətli olun. Qapını açmaq əvəzinə divarı sındırmağa çalışmayın. Köhnə dostları görmək üçün əla gündür. Söhbət üçün çoxlu mövzular olacaq. Ümumi planlar ortaya çıxa bilər. Mübahisə etdiyiniz insanlarla barışmaq asandır. Bir vaxtlar sizi incidən insanlar günahlarını düzəltməyə çalışacaqlar. Axşam yaxınlarınızla bağlı xoş xəbərlər alacaqsınız. Şiir. Ətrafda təlaş və çaşqınlıq hökm sürə bilər, lakin siz sakit qala biləcəksiniz. Hər də işlərdən narahat olmayacaqsınız, əsaslandırılmış qərarlar qəbul edəcəksiniz və sonradan peşman olacağınız şeylər söyləməyəcək və ya etməyəcəksiniz. Günə səhər də işlərlə artıq bildiyiniz məsələləri həll etməklə başlamaq daha yaxşıdır. Bunu keçdikdən sonra yeni bir işə keçə bilərsiniz, heç yerə tələsməyin. Tələsməsəniz çox şeyi yaxşı həyata keçirə bilərsiniz. Yaxşı düşünülmüş hərəkətlər istədiyiniz nəticəni əldə etməyə imkan verir. Lakin emosiyaların təsiri altında atılan addımlar problem yarada bilər. Ətrafdakı insanlar həvəslə kömək təklif edirlər. Onlardan imtina etməməlisiniz. Kölgəyə çəkilin. Nüfuzlu hadisələrə təsir imkanlarına malik insanlarla kəskin mübahisələr etməyin. Əhəmiyyətli məsələlərin müzakirəsini təxirə salın. Rutin, adi işlərlə məşğul olun. Günün başlanğıcı kifayət qədər məşğul olacaq göstədiyinizdən daha çox iş olacaq və onların arasında çox təcili olanlar da var. Bəzi işlər mürəkkəb problemləri tək başına həll etməli, başqaları üçün məsuliyyət daşımalı olacaqlar. Bütün bunlar narahat edəcək. Ancaq özünüzə inamı itirməsəniz, uğura daha tez nail olacaqsınız. Günün ikinci yarısı yaxşı keçəcək. İş, təhsil və digər faydalı fəaliyyətlər üçün əlverişli olacaq. İstirahət üçün vaxt olacaq. Vəziyyəti dəyişmək istəyirsinizsə, xoş bir səfər fürsəti yaranacaq. Gündəlik öhdəliklərin yerinə yetirilməsinə dəqiq və səliqəli olun, gəlirlər istisna deyil. Son vaxtlar sizi narahat edən maliyyə problemlərini çözə bilərsiniz. Alış-verişdə çox pul xərcləməyin. Zərurət duyulmayan əşyalar almayın. Bu kortəbi alışlar üçün yaxşı gün deyil. Maliyyə və ya əmlakla bağlı qərarlar müstəqil qəbul edilməməlidir. Təcrübəsinə etibar etdiyiniz insanlarla danışın. Onlar sizə sağlam məsləhətlər veriləcək. Qız, narahat olmayın və lazım olduğundan daha çox risk etməyin. Bu gün bir çox işlərdə uğur qazanmaq, hətta mühüm məqsədə çatmaq şansınız olacaq. Özünüz qərar verin. Məsləhətlərin faydalı olma ehtimalı azdır, lakin intuisiyanızın göstərişlərini dinləməyə dəyər. Günün ortası sizə maraqlı fikirlər verəcək və yaxşı xəbərlər gətirəcək. Gün çox yaxşı başlamaya bilər. Səhər istənilən iş adi haldan daha çox səy tələb edəcək. Gün keçdikcə müsbət tendensiyaların təsiri sürətlə artacaq. Gün ortayə yaxın çox şeyin həll olunduğunu görəcəksiniz. Ulduzlar səylərinizi dəstəkləyəcək, asan gün deyil. İstənilən məqsədə çatmaq üçün adi günlərlə müqayisədə daha çox çalışmalı olacaqsınız. Yaşam potensialınızın səviyyəsi yüksəkdir. Bütün sədləri dəf etmək üçün enerjiniz yetərincədir. Həmkarlarla yaxşı münasibətlər saxlamaq asan olmayacaq, amma yenə də cəhd edəcəksiniz. Əvəllər həmişə sizin tərəfinizdə olanlarla xırda şeylər üstündə mübahisə etməyin. Bundan əlavə, bu gün işlərin öhdəsindən tək gəlmək çətin olacaq, kömək sizə zərər verməyəcək. Beləliklə, dinc əhvalı kökləməlisiniz. Gün iş, biznes, karyera inkişafı ilə bağlı yaxşı ideyalar gətirəcək. Ola bilər ki, vaxtilə əməkdaşlıq etdiyiniz insanlar çox sərfəli təkliflər versinlər. Qısa işgüzar səfərlər yaxşı olacaq. Günün ikinci yarısında maliyyə fonu uğurlu deyil. Mənasız xərclərə yol verməyin. Romantik təmaslar üçün yaxşı zamandır. Sevdiyiniz insanla təmaslar sizi sevindirəcək. Dəvət aldığınız tədbirlərə qatılın. Yeni tanışlıqlar olacaq. Axşam saatlarında normal istirahət edin. Asanlıqla köməkçilər tapa bilərsiniz. Günün ikinci yarısı ünsiyyət üçün əlverişlidir. Bu saatlarda dostlarla görüşə, romantik görüşə gedə bilər və ya ailənizlə tətil keçirə bilərsiniz. Müsbət emosiyaların çatışmazlığı olmayacaq. Xoş sürprizlər istisna deyil. Tərəzi. Günün başlanğıcı yaxşı olacaq. Bəzi çətin məsələləri tez həll etmək, uzun müddət həll olunmayan işlərdə uğur əldə etmək imkanı yaranacaq. Xoşbəxt təsadüflər ehtimal olunur, onlardan necə faydalanacağınızı tez başa düşəcəksiniz. Çitik nağd maliyyə gəlirləri faydalı olacaq. Bəzi planlaşdırılmamış alış-verişlər edə bilərsiniz. Ümumilikdə pis gün deyil, Tərəzələr məqsəd və prioritetlər barədə tez qərar verə bilmirlər. Buna görə də bəzi Tərəzələr vaxtlarını xırda-xırda işlərə sərf edirlər. Ancaq bunun əhəmiyyəti yoxdur. Heç bir səbəb və zərurət olmadan problemlər yaratmayın. Yeni layihələrə ehtiyatla başlayın. Köhnə müttəfiqlərin sizi dəstəkləməyə hazır olduqlarını biləndən sonra işi aktivləşdirin. Kiçik xərclər istisna deyil, günün başlanğıcı çətin ki, ciddi söhbətlər, mühüm məsələlərin müzakirəsi üçün əlverişli olsun. Bu müddət ərzində başqalar ilə münasibət qurmaq həmişəkindən daha çətin olacaq və hamı sizi düzgün başa düşməyəcək. Bununla belə ciddi münaqişələrin qarşısını almaq olar. Siz düzgün hərəkət yolunu seçəcəksiniz, amma e qarşı səbrli və incə davranacaqsınız. Günün ikinci yarısı ailədə bəzi xoş hadisələr, şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər vəd edir. Bu vaxt dostluq görüşü və romantik bir görüş üçün əlverişli olacaq. Bu çox tərəziləri, xoş sürprizlər gözləyir. Özünüzə diqqəti cəlb etmək istəyirsinizsə, orijinal addımlar atın. Ekstravaqant davranışda ifrata varmayın, fəsadları və nəticələri düşünün. Əks təqdirdə sonradan təəssüflənə, peşman ola bilərsiniz, çünki planlaşdırdığınız hər şeyə edə biləcəksiniz. Sizə bir dəfədən çox kömək edən və yaxşı məsləhətlər verən insanla ünsiyyət qurmaq imkanı yaranacaq. Söhbət bu dəfədə faydalı olacaq. Bundan sonra necə hərəkət edəyəcəyinizi, hara hərəkət edəyəcəyinizi və nəyə diqqət yetirəcəyinizi başa düşə biləcəksiniz. Sevdiyiniz insanla ünsiyyət qurmaq sizi xoşbəxt edir. Gün ikinizlə bağlı vacib olan məsələləri müzakirəsi üçün münasibdir. Əqrəb. Davamlı olun və bu gün böyük uğurlar əldə edəcəksiniz. Bu çox qeyri-adi ideyalar uğurla olacaq və şübhəsiz ki, onların həyata keçirilməsində kömək etmək istəyənlər də tapılacaq. Ola bilsin ki, faydalı əlaqələr quracaqsınız. Nüfuzlu insanlarda yaxşı təəssürat yarada biləcəksiniz. Gün asan və tamamilə buludsuz keçməyəcək. Bəzi çətinliklər yarana bilər və çox vaxt onlar heç gözləmədiyiniz anda ortaya çıxır. Nə olursa olsun, əhvalınızı yaxşı saxlamağı bacarırsınız. İnadla çalışın. Bir qədər əvvəl başladığınız, amma müəyyən səbəblərdən yarımçıq qoyduğunuz işləri bitirin. Uğurlara nail ola bilərsiniz. Əsla tənbəllik etməyin, vaxtınızı boş işlərə sərf etməyin. Yorğunluq hiss etsəniz belə irəliləyin, günün başlanğıcı bir çox sınaqlar gətirəcək və onlara müqavimət göstərmək çətin ola bilər. Tələsik hərəkətlərdən çəkinməyə çalışın, vədlər verməyə və sirlərinizi bölüşməyə tələsməyin. Bu tamamilə yeni bir iş götürmək üçün doğru zaman deyil. Daha əvvəl başlayan işləri başa çatdırmağa diqqət yetirmək daha yaxşıdır. Günün ikinci yarısı daha məhsuldar olacaq. Boş yerə vaxt itirmək istəməyəcəksiniz, ona görə də planlaşdırdığınızdan da çox vaxtınız olacaq. Dostlar və köhnə tanışlar hər işdə həvəslə kömək edəcəklər, onlardan bunu istəməyə belə ehtiyac olmayacaq. Söhbətlər xoş olsa da mənasızdır. Vaxtınızı məhsuldar keçirmək istəyirsinizsə, sabahkı işlərin siyahısını hazırlayın. Ən xırdə məsələlərdə belə plana riayət edin. Optimizm üçün hər cür səbəb var, ulduzlar sizin tərəfinizdədir. Çox şeyə nail olmaq şansınız olacaq. İnklüziya sizə nə vaxt israr etməli və nə vaxt geri çəkilib sadəcə gözləməli olduğunuzu söyləyir. Onun sayəsində enerjinizi boş yerə sərf etmirsiniz. Köhnə dostları görmək imkanı olacaq. Görüşlər çox xoş keçəcək. Oxtan sizi hadisələrlə dolu gün gözləyir. Təkçi özünüz üçün deyil, başqaları üçün də çox faydalı işlər görmək şansınız olacaq. Ancaq xırda işlərə çox səy və enerji sərf etməmək üçün düzgün prioritet vermək vacibdir. İndi nə edəcəyinizi və nəyi təxirə salacağınızı özünüz qərar verin, o başqalarının məsləhəti sizi ancaq çaşdıracaq. Çalışın ki, emosiyalara və keçib-gedən istəklərə qapılmayın. Bu gün yaxşı ideyalar günüdür. Bu ideyalar köhnə problemləri tez həll etməyə və yenilərindən qaçmağa kömək edəcək. Başınız buludlarda deyil, hadisələrə real baxın və enerjinizi boş yerə sərf etməyin. Kimsə sizi çaşdıra bilməyəcək. Tələskənliyə yol verməyin, vurnuğmaya qatılmayın. Başladığınız işləri yarımçıq qoymayın. Bütün çətinliklər və problemlərə rəğmən onları bitirin. Planlaşdırılmış alış-verişlə kifayətlənin. Spontan xərclərə yol verməyin. Gəlirlər çox olsa da, bəd-xərç olmayın, optimist qalmağa çalışın. Bu həm şəkildən daha çətin olacaq. Sadəcə emosional fon gərgin olacaq, ona görə də istənilən xırdalıqdan narahat ola bilərsiniz. Antək yaxınlıqda sizi dəstəkləməyi bacaran bir adam varsa, əhval-ruhiyyəniz tez yaxşılaşacaq. Siz adi işlərlə məşğul ola bilərsiniz, həmçinin yaradıcılıq və təxəyyül tələb etməyən problemləri həll edə bilərsiniz. Çətin ki, bu gün parlaq ideyalarınız olsun, lakin başqa insanların diqqətə layiq fikirlərini mütləq dəstəkləyəcəksiniz. Günün ikinci yarısı köt və kötə hazırlıq, həbələ ha, interyerin yenilənməsi üçün pis deyil. Yaradıcılıq potensialının səviyyəsi yüksək olmalıdır. Çevik aktiv olun. Təfəəldən bəhrələnməyə imkan verən işlərlə məşğul olun. Axşam saatlarını sevdiyiniz insanla keçirin, yaxşı xəbərlər və maraqlı təkliflər ola bilər. Uzun müddət əvvəl ünsiyyət qurduğunuz insanlar sizə özünü xatırladacaq. Sadəcə istəsəniz, işgüzar və dostluq əlaqələrini bərpa etmək asan olacaq. Günün ikinci yarısı romantik görüşlər üçün münasibtdir. Gün o xatanlara xoş sürprizlər vəd edir. Oğlaq. Bu gün aldığınız məlumatların heç də hamısı doğru olmayacaq. Kimsə sizi bilərəkdən yoldan çıxara bilər, kimsə özü səhv edər. Hər halda, hər hansı bir qərar qəbul etməzdən əvvəl bütün faktları aydınlaşdırmaq üçün tənbəllik etməyin. Bu təkcə işə deyil, şəxsi münasibətlərə də aiddir. Bütün mürəkkəb və vacib məsələləri günün birinci yarısında planlaşdırmaq daha yaxşıdır. Münsəyyət üçün əla gündür. Həm köhnə, həm də yeni tanışlara asanlıqla yanaşma tapırsınız, onların çoxunu mükəmməl başa düşürsünüz. Uzun müddət sizin üçün cəlbedici və maraqlı olan insanla söhbət etmək imkanı yaranacaq. Tezliklə dostlaşacaqsınız. Gün ailə bayramları və ev şənlikləri üçün münasibdir. Ətrafınızdakı insanlar üçün əvəzolmaz yardımçı və qiymətsiz müttəfiq ola bilərsiniz. Çətin xasiyyətli olan tərəfdaşları uzun müddətdə və ciddi seçən insanlarla münasibətləri normallaşdırın. Bilik və bacarıqlarınızı artırın, məhsuldar çalışın, günün başlanğıcı parlaq və ruhlandırıcı olacaq. Bu zaman gözəl ideyalar, tez həyata keçirə biləcəyiniz yeni planlar yarana bilər. Köhnə rəqibləri məğlub etmək, pisniyyətli insanları təkislətmək şansınız olacaq. Baş verənlərdən maksimum yararlanmağa çalışın. Günün ikinci yarısı daha sakit keçəcək. Bir çox oğlaqlar diqqətini çoxdan diqqət tələb edən ev işlərinə yönəldə biləcəklər. Axşam sizi tələyindən narahat olduğunuz insanlardan gələn xəbərlər sevindirəcək. Sərfəli anlaşmalara nail olmaq, alış-verişdə orijinal əşyalar almaq olar. Axşam saatlarında qəfil fərclər olacaq. Pulla diqqətli olmalısınız. Bu gün siz həm şəkildən daha qeyri-ciddi olacaq və xırda-xırda işlərə xeyli pul xərcləyəcəksiniz. Hər hansı mühüm qərar qəbul etməzdən əvvəl mütləq etibar etdiyiniz insanlarla məsləhətləşin. Dolta Gün iş üçün əlverişlidir. Hətta mürəkkəb problemləri də həll etmək üçün çox səy göstərmək lazım deyil. Hər iş öz-özünə yaxşı alınacaq. Yaxşı xəbərlər və mühüm kəşflər ehtimal olunur. Bəzi dolçular da çox cazibədar təkliflər alacaq. Peşəkar mövqelərini möhkəmləndirə və ya karyerada yüksələ biləcəklər. Bir çox çətin məsələlərdə uğur qazana biləcəyiniz gündür. Bu səbəbdən də əvvəlcə sizi çaşdıran məsələləri həll edin. Əvvəllər diqqət etmədiyiniz şeyləri görəcək, müşahidələrinizdən düzgün nəticələr çıxaracaqsınız. Gələcək üçün planlarda əminlik var, kiçik anlaşılmazlıqlar istisna deyil. Yaranan problemlər çoxdan bəri həyata keçirməyə çalışdığınız məsələləri reallaşdırmağa mane olacaq. Yeni tərəfdaşlarla məhsuldar əməkdaşlığa başlayın, işdə rəhbərliklə fikir ayrılıqları yaranacaq. İlk baxışdan mənasız məsələlər az sonra ciddiləşəcək. Günün başlanğıcı işgüzar nöqtəyə nəzərdən müstəsna uğurlu olacaq. Öhdəsindən gələ bilməyəcəyiniz elə bir problem olmayacaq. İstənilən çətin suala tez bir zamanda cavab tapacaqsınız. Yaxşılığa doğru dəyişikliklər olacaq. Bu, rəqiblərin müttəfiqə çevrilə biləcəyi nadir günlərdən biridir. Günün ikinci yarısından zövq alacaqsınız. Bu zaman ulduzla sevən dolçular üçün xüsusi də əlverişli olacaq. Romantik bir görüş yaxşı keçəcək, sevdiyiniz insanla münasibətlər daha isti və daha etibarlı olacaq. Günün ikinci yarısında ailə üzvləri ilə münasibətlərin harmonik olmasına çalışın. Yaxınlarınızla dil tapın. Ev işləri, interyerin yenilənməsi, kulinar eksperimentlər üçün yaxşı zamandır. Pəhriz saxlayırsınızsa, təmağınızı üstələyin bir adəli olun dəstəyini arxalana biləcəyiniz insanlardan nə gözədiyiniz məlum olacaq. Son vaxtlar həqiqətən darıxdığınız köhnə tanışları görmək şansı olacaq. Hər şey haqqında danışa bilərsiniz. Heç bir anlaşılmazlıq, fikir ayrılığı olmayacaq. İş və ya bizneslə bağlı maraqlı planlar yarana bilər. Balıq. Günün xırda anlaşılmazlıqlar olmadan keçəcəyi ehtimalı azdır. Əhvalınızı pozmalarına imkan verməyin. Çox şey keçici emosiyaların öhdəsindən gəlmək, optimist qalmaq bacarığınızdan asılı olacaq. Ətrafınızdakı insanlar biznesə yanaşmanızı bəyənəcəklər və ehtiyacınız olarsa, şübhəsiz ki, kömək alacaqsınız. xoş görüşlər ola bilər, səbirli olun. Bu gün tələsməyin, ani qərar qəbul etməyin və ya bəzi çətin işlərin öhdəsindən tez gəlməyə çalışmayın. Yaxınlıqda məsləhətləşə biləcəyiniz birisi mütləq olacaq. Yalnız gücünüz çatacaq, imkanlarınızın çərçivəsini keçməyən işlərə başlayın. Belə olarsa, problemlərin öhdəsindən tezliklə gələ bilərsiniz. Problemlərlə qarşılaşanda tanışlar və ya tərəfdaşlara müraciət etmək olar. Birgə fəaliyyət taktikası yetərincə effektivdir. Münaqişələrdən və gərgin anlardan qaçmaq çətin olacaq. Gün qeyri-sabit emosional fon ilə xarakterizə olunacaq. Buna görə də bu gün xüsusilə tez əsəbiləşə, istənilən xırda şeyə kəskin reaksiya verə bilərsiniz. Əgər emosiyaların örtəsindən gəlsəniz, bəzi çətin məsələləri həll edə bilərsiniz. Günün birinci yarısı bəzi praktiki problemlərin həllinə həsr olunacaq. İkinci yarısı isə gələcək haqqında düşünmək, planlar qurmaq və onları yaxınlarınızla müzakirə etmək üçün əlverişli olacaq. Gözləmədiyiniz dəstəyi alacaqsınız. Qəfil görüş, xoş sürprizlər istisna deyil. Romantik temaslar qeyri-adi olacaq. İmitlə eksperimentlər uğurludur. Alışverişdə paltar, aksesuvar, kosmetika da almaq olar. Bu məsləhət sizə qeyri-müəyyən bir vəziyyəti anlamağa kömək edəcək və ən yaxşı şəkildə necə davranacağınızı göstərəcək. Köhnə tanışlarınızla yaxşı yola gedirsiniz. Ancaq yeniləri haqqında düzgün təəssürat yaratmaq həmişə mümkün olmur. Çox vaxt kimə etibar etməli olduğunuzu bilmir, kimə qarşı ehtiyatlı davranmağın lazım olduğunu anlamaqda çətinlik çəkirsiniz. Sirlərinizi bölüşməyə tələsməyin. Videonun beğenmeyi, kanala abone olmayı unutmayın. İzlediğiniz için teşekkürler.